bilirlər də bunlar hər hafta. İsmayıllı rayonunun Quşenci kəndində ümumi sahəsi 300 kvadrat metr olan 2 mərtəbəli 5 otaq və aynəbənddən ibarət evin yanar konstruksiyaları və dam örtüyü yanıb. Yanğın yerinin kəşfiyyatı zamanı 1943-cü il təvəllüdlü Murad Əliyev və Ruhəngiz Yunis qızının yanmış meyiti yanğın söndürənlər tərəfindən aşkar edilərək aidiyyəti üzrə təhvil verilib. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Ateş yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat aparılır.